Ərədən əvvəl 4-cü əsr Makedoniya və Ərəmizdən əvvəl 1-ci əsr Roma tarixinə aid oxşar cəhət. Albaniya dövlətinin aslı halı salınması Ərədən əvvəl 36-cı il Roma tarixi üçün uyğun olsa da, Ərədən əvvəl 4-cü əsr Makedoniya tarixi üçün uyğun deyil. Çünki Albaniya dövləti Makedoniya dövlətinin dağılmasından sonra tarix səhnəsinə çıxmış bir dövlətdir. Yunanistanın işğal edilməsi, Eradan əvvəl 338-ci il Makedoniya çarlığı üçün düzgün cavab hesab olunsa da, Eradan əvvəl 1-ci əsr Roma tarixi üçün düzgün cavab hesab oluna bilməz, çünki Roma Eradan əvvəl 2-ci əsrdə Yunanistanı işğal etmişdir. Parfiya dövləti ilə müharibələrin baş verməsi eramızdan əvvəl birincisi Roma tarixi üçün uyğun olsa da, əradanəvəl 4-cü əsr Makedoniya dövləti üçün uyğun cəhət ola bilməz. Əhməllər dövlətinin məğlub edilməsi əradanəvəl 4-cü əsr Makedoniya dövləti üçün oxşar cəhət olsa da, eramızdan əvvəl 1-ci əsr Roma tarixinə aid oxşar cəhət ola bilməz. Çünki eramızdan əvvəl 330-cu ildə Əhməllər dövləti Makedoniya ilə apardığı müharibələr nəticəsində məğlub etmişdir. Misirin işğal edilməsi isə hər ikisi üçün oxşar cəhət hesab oluna bilər. Eramızdan əvvəl 332-ci ildə İskəndər Misirə tutmuşdur. Eramızdan əvvəl 1-ci əsrdə Misir Roma'ya tabi olmuştur.